Həli ildən sonra beynəlxalq astronautika konqresi yenidən Bakıda keçirilir. Bu ölkəmiz üçün böyük şərəfdir. Prezident İlham Əliyev Bakıda keçirilən 74-cü beynəlxalq astronautika konqresinin açılış mərasimində çıxışı zamanı belə deyib: "Dövlət başçısı ölkəmizin son 30 ildə keçdiyi uğurlu iqtisadi inkişafdan, Azərbaycanın kosmos sahəsində əldə etdiyi nailiyyətlərdən, həmçinin qonşu dövlətlərlə münasibətlərdən də danışdı." Azərbaycan 3 il bundan əvvəl ərazilərini işğaldan azad etdi. İşxala son qoyuldu. Ötən ay isə bütün ölkə ərazisində suverenliyimiz tam bərpa edildi. 74-cü Beynəlxalq Astronomiya Konqresinin açılış mərasimində çıxış edən prezident İlham Əliyev qeyd eləyib ki, ölkəmiz əsrlər boyu çoxmillətli, çoxkonfesiyalı cəmiyyət olub və 30 illik müstəqillik dövründə bu amillər gücləndirilib. Üç il əvvəl biz əsas hədəfimizdən ayrılmışdıq. 30 il ərzində pozulmuş ərazi bütövlüyümüzü bərpa etdik. Biz işğalın, etnik təmizləmənin qurbanı olmuşuq. Bu bizim xalqımız üçün böyük fəciətdir və böyük humanitar fəlakətdir. Biz uzun illər ərzində çalışırdıq ki, münaqişəni dinç yolla həll edək və işğala dinç yolla son qoyaq. Təəssüflər olsun ki, bu münaqişəyə son qoymalı olan təşkilatlar bu istiqamətdə heç bir nəticə əldə etmədilər. BMTC-nin 4 qətnaməsi Ermənistan qoşunlarının ərazilərimizdən tam, dərhal və qeydsiz çıxarılmasını tələb edirdi. Lakin bu qətnamələr 27 il kağız üzərində qaldı. Biz şəhidlər verərək bu qətnamələrin icrasını təmin etdik. Bu gün Cənubi Qafqazda sülh dövrünə qədəm qoya bilərik. Bu bizim fikrimizdir. Əməkdaşlıq, birgə mənfəət götürülməsi, qarşılıqlı fayda bu gün biz bunların hamısını nümayiş etdiririk. Azərbaycan dünyada neftdən asiləyən ilk ölkə olub. Ölkəmizin sosial-iqtisadi uğurlarına söz açan dövlət başçısı bildirib ki, son 20 ildə ümumi daxili məhsulumuz 4 dəfə artıb, büdcə gəliri 30 dəfə artıb, xarici ticarət dövriyyəsi 10 dəfə artıb. Sərmayə mühiti müsbətdir. Son 30 ildə Azərbaycan 3 milyard ABŞ dollarından artıq sərmayə yatırıb ki, bunun da 190 milyardı qeyri-neft sektoruna yatırılıb. Dövlət başçısı enerji təhlükəsizliyi məsələsinə də toxunub. Müstəqillik dövründə Azərbaycanın dinamik inkişafı onun nümayiş etdirir ki, biz öz sərvətlərimizi düzgün istifadə etmişik. Bəzən neftlə zəngin olan ölkələr üçün neft ehtiyatı bədbəxtçilikdir. Biz isə bu sərvətlərdən güclü iqtisadiyyat qurmaq üçün istifadə etmişik və bu gün enerji və nəqliyyat xəritələrinə baxsaq, o cümlədən də boru kəmərlərinə nəzər salsaq görərik ki, burada Azərbaycanın izi var. Biz bir sıra layihələrin təşəbbüskarı olmuşuq və onları tərəfdaşlarımızla birgə uğurla həyata keçirmişik. Bu isə təkcə bizim regionun deyil, daha geniş əregionun enerji təhlükəsizliyinin təmin edilməsidir. Bu gün enerji təhlükəsizliyi hər bir ölkənin milli təhlükəsizlik məsələsinə bərabərdir. Azərbaycan etibarlı təchizatçı olaraq beynəlxalq bazarlara enerji nəql edir və Avropa İttifaqı tərəfindən pan-Avropa təchizatçısı kimi dəyərləndirilir. Avropa institutları ilə əməkdaşlıq məsələsinə də toxunan dövlət başçısı deyib ki, bu əməkdaşlıq uğurla inkişaf edir. Avropa İttifaqının bir neçə üzvü ilə Azərbaycan strateji tərəfdaşlıq haqqında bəyanat imzalayıb. Bu onun nümayiş etdirir ki, Azərbaycanın xarici siyasəti açıqdır, əməkdaşlığa yönəlib və daha geniş regional inkişafa xidmət eləyir.